Ay maşallah. Sağ olun. El salam elleriniz var olsun. El salam elleriniz her işe pul sayesinde. Bak pul. Yadımda mı ilk tesadüf düzsüz yüze gelende? Yadımda mı ilk tesadüf biz yüz yüze gelende? Senin süzgün bakışların saldı beni kemende. Sağ, ses ver Kuvvet kardeş. Ay Sağan Bey kardeş, bir zamanlar yüreğimin derinliğinde eşittiğim bir güzel ad var idi. Onda hikkel, bende inat var idi. Nə istəsə tapardım, dağ istəsə yarardım, nə istəsə gözlərində tapardım. Balığa su, quşa qanaq var idi. Barışmışdı əvvəli ilə, sonu ilə. Çıxdı getdi, kəfənəkli donu ilə. İndi dil tapıb, deyə bilmirəm o ilə. Onunla olan günlərimdə başqa həyat, başqa günlər var idi. Artık geçmiş o son sevgine sal da var da mende. Artık geçmiş o son sevgi ne sen de var da mende. Ben bu ilişki gençliğimden bir hatire saklarım ilk mehabbet. Düşer hızın hızın ağlarım, ağlarım. Ne vaxt işin dara düşsə əvvəl haya gələr qardaş. Qardaşların şərəfinə bir gözəl alqışlar gəlsin. Alqışlar qardaşları. Ne vaxt işin dara düşsə əvvəl haya gələr qardaş. Böyük kişi nə dərdin var, hamıdan tez bilər qardaş. Üz döndərsə bir gün tali, fəlakətə düşər olsan, sənə öləh dirəh verər, göz yaşını silər qardaş. Bu dünyanın bal təşkili, sevincini, fərəhini, ay Samir, bir adamın sünü kimi qardaşıyla bölər qardaş. Cəfərin bir pozulmayan əqidəsi, amalı var. Özündən çox, qardaşına bəxtəfərlik deyər qardaş. Çox sağ ol, mənim əziz müəllimim. Mən sizin yanınızda daha çox xoşa gəlirəm. Siz elə deyirsiniz ki, məndə də gəlir ki, sizin yanınızda səhvim də olsa üzürlü sayın mənim. Siz mənə o əlimdən tutub o A hərfi siz öyrətmişsiniz mənə. A hərfi ana ilə başlayır. Çox sağ ol, Həmid qardaş, var ol. Çox sağ ol. Gözəl müəllim, istəmirəm yaşadığım həyatı başdan başa bax belə keyfi damaqla yaşayım. İstəmirəm bu dünyanın taxtını, tacını bir tək can sağlığında yaşayır. Sadə olub, sadə yaşamaq istərəm. Daima, bax belə, əmoğulların yanında olmaq istərəm. Düşməzdim hər vəfasızın dalınca, əhdindən dönməyən əmoğulanlar olaydı.